لكن نتخيل أن الناس بيرضون عنا جميعا، لا. ارفع رأسك وقل أنا سلفي، ما في şey. Əslində, çox təkrar olunan bir sual var. Sual belədir: mən bəzi günahlar işləyirəm, sonra tövbə edirəm, sonra yenidən həmin günahı işləyirəm və yenə tövbə edirəm. Bu vəziyyət mənə çox böyük kədər və sıxıntı verir. Bu barədə mənə nə deyə bilərsiniz? Bu, bir çox insanın başına gələn bir haldır. Rəbbinə həmd et. Hər dəfə günaha düşəndə tövbə edirsənsə, bu Allahın sevdiyi bir şeydir. Səhih hədisdə gəlmişdir ki, Allah Teala belə bəndəsinə təəccüblənər, onu bəyənər və buyurar: bəndən bildi ki, onun günahı var və bu günahı bağışlayan, ona görə cəza verən bir Rəbbi var. Əgər sən günahdan sonra tövbə edirsənsə, xeyir üzərindəsən. Əgər yenidən bir xətaya düşüb sonra yenə tövbə edirsənsə, yenə də xeyir üzərindəsən. Əsl müsibət günahda israr etmək, tövbə etmədən o günahın üzərində qalmaqdır. Bax, bu böyük bir müsibətdir. Lakin sən nəfsinlə mübarizə aparmalısan ki, bəlkə bir daha o günaha qayıtmayasan, bəlkə ondan xilas olasan. Nəfsinlə cihad etməli, günahdan uzaq durmaq, günaha aparan səbəblərdən və o günah əhlindən, pis mühitdən uzaqlaşmalısan ki, bəlkə nicat tapasan. Lakin bununla belə, nə qədər ki sən günah işlədikdə dərhal tövbəyə tələsir, etdiyinin təhlükəsini anlayır, böyük bir təhlükə içində olduğunu dərk edir və səmimi tövbə edirsənsə, sən xeyir üzərindəsən. Amma mütləq diqqətli olmalısan. Çünki bu təkrarçılıqdan sənin adına qorxuram. Qorxuram ki, günaha vərdiş edəsən, sonra tövbəni tərk edəsən və günahın üzərində daimi qalasan. Güc və qüdrət yalnız Allahdadır. Odur ki, bu günahlardan istər içki, istər zina, istər valideynə asilik, istər qohumluq əlaqələrini kəsmək, istər faiz yemək və s. olsun, mütləq çəkinmək lazımdır. Günaha aparan səbəblərdən uzaqlaşmalı, onlardan həzər etməli və Allaha səmimi şəkildə yönəlməlisən. Ondan diləməlisən ki, səni bu günahdan qorusun, şərrindən uzaq etsin və səninlə o günah arasında pərdə olsun. Ona səmimiyyətlə yönəl ki, Allah Subhanahu və Teala səni mükafatlandırsın. Allahdan bağışlanma diləyirəm. ادعوني أستجب لكم. نعم.